Hər gün internetdə yüzlərlə oğurluq hadisələri eşidirik. Biz əsasən soyğunçuluğun xüsusi planlarla həyata keçirildiyinin şahidi olmuşuq. Amma bugün eşidəcəyiniz soyğunçuluq hadisələri digərlərindən çox fərqlidir. Çünki bugünkü videomuzda sizə dünyanın ən axmaq oğrularını təqdim edəcəyik. Amerikada 2004-cü ildə cinayət törədərək ortadan itən Antonio Garcia dövməsi ilə özünü açığa çıxardı. Antonio Picoria darda bir içki dükanında soyğunçuluq edib və başqa yerdə bir adam da öldürmüşdü. Polisin axtarışları faydasız olub və cinayətkarı tapa bilməmişdilər. Antonio törətdiyi iki cinayət yerini bədənində dövmə etdirərək sinəsinə Rivera qatilləri yazdırmışdı. 4 il sonra saxta sürücülük vəsiqəsi ilə maşın sürdüyünə görə həbs olunan Antonio Garcia'nın həbsdə şəkilləri çəkildi. Başqa bir cinayət hadisəsi üçün məhkumların şəkillərinə baxan detektiv Kevin şəkillərdə Antonio Garcia'nın dövməsini görüncə cinayətlərin baş verdiyi yerlərini xatırladı. O vaxtlar Antonio Garcia'nın cinayətlərini araşdıran detektiv dövmələr sayəsində qatili 4 il sonra yaxaladı və ömürlük həbsə salındı. Qumarbaz olduğuna görə $22.000 qumar borcu olan Umar Mirza işsiz idi. Borclarını ödəməyəcək vəziyyətə gəldiyində özünə iş axtarmağa başladı. Daha öncə iş üçün müraciət etdiyi Petty Power mağazasını qarət etməyə qərarı verdi. Üzünə qara bir maska keçirib əlinə oyuncaq silah alıb mağazaya girdi və kassadakı bütün pulları götürdü. Qarət bu ana qədər plana əsasən həyata keçdi. Ancaq Mirza mağazadan çıxarkən maskanı kameraların gördüyü bir nöqtədə çıxardı. Bir neçə gün əvvəl iş üçün müraciət etdiyi mağaza çalışanları onu tanıdı. Hətta yazdığı CV-dən telefon nömrəsini və ev ünvanını polisə təqdim etdilər. Dərhal yaxalanan Mirza 6 il həbs cəzası aldı. ABŞ-ın Arkansas ştatında Floralins adlı bir qadın benzin doldurma məntəqəsindəykən maşının içindən çantası oğurlandı. Çantada kredi kartları ilə birlikdə şəxsiyyət vəsiqəsi və digər bank kartları var idi. Bunun kimi oğurluqlar hər gün yaşanır. Ancaq bu hadisənin videomuzda yer almasının xüsusi bir səbəbi var. Bu hadisədən 2 gün sonra Flora işlədiyi restoranda müştərilərə xidmət edirdi. Tək başına yemək yeyən adam ödənişi kredi kartlı etmək istədi. Flora kartı post terminala taxanda kartın üzərində öz adının yazıldığını gördü. Flora'nın polisə xəbər verməsi ilə şübhəli restorandan çıxmadan yaxalandı. Soyğunların ən ortaq nöqtəsi nə vaxt ediləcəyi bilinməməkdədir. Ancaq Albert Bailey bu vaxta kimi heç edilməmişini etmək istədi. Bir bankı soymaq istəyən adam içəridə çox vaxt itirmək istəmirdi. Pulu hazır yığılmış olarsa, içəri girib çıxması çox rahat olacaq və soyğun vaxtı azalacaqdı. Buna görə də soyğundan 1 saat əvvəl banka zəng edib 1 saata silahla gələcəyini və pulu hazırlamalarını istədi. Banka gəldiyində tam istədiyi kimi pulu çantaya yığılmışdı. Ancaq soyğunçuyu gözləyən sadəcə pul deyildi. Bankda tədbir alan polislər tərəfindən Bailey həbsə salındı. Uşaqlara danışılan hekayələrdə Şaxta babanın evin bacasından girib, hədiyyələri qoyub sonra marallarına qoşulu olduğu xizəyinə minib getdiyi deyilir. Bu hekayədən ilhamlanan Amerikalı oğru Kevin Shores soyğunçuluq üçün ən rahat yolun evə bacadan girmək olacağını düşündü. Soyğunçuluq üçün bir ev hədəfləyən oğru ev sahiblərinin yatmasını gözlədikdən sonra evin tavanına dırmaşdı və bacadan içəri girməyə çalışdı. Ancaq planı gözlədiyi kimi alınmadı. Bacada sıxışan adamı polisin çağırdığı xilas etmə qrupu xilas etdi. Bir çox adam yorğun olduğu üçün iş yerində yata bilər. Ancaq bunu heç vaxt etməməsi lazım olan insanlar var. Məsələn, oğrular. Christopher Croze adlı 22 yaşlı oğru 3 mərtəbəli bir evə oğurluq üçün girmişdi. Bir müddət evin içində dəyərli əşyaları axtaran Christopher bir neçə telefon və planşet tapdı. Ancaq çox yorğun olan oğru qonaq otağındakı kravatı görüb dinlənmək istədi. Oyandığında onun fərqinə varan ev sahibi polisi çoxdan çağırmışdı. Bir çoxlarını supermarketdə məhsulları paltarların içində gizlədərək oğurluq edən insanların görüntülərini izləmişsinizdir. Ancaq bu görüntülərdəki adamın çox da bacarıqlı bir oğru olmadığı görünür. Və bununla da bugünkü videomuzun da sonuna gəldik. Gələn videolarda görüşənədək.